Rusiyanın paytaxtı Moskvada dairəvi avtomobil yolunda ağır qəza baş verib. 2 ton dizel yanacağı ilə dolu maşının aşması nəticəsində yanğın baş verib. Məlumatı Rusiyanın bazı Telegram kanalı yayıb. Qəza nəticəsində 3 nəfər zərər çəkib. Dizel yanacağının yola tökülməsi alovun yayılması təhlükəsini yaradıb. Hadisə yerinə yanğın söndürən maşınlar və helikopter göndərilib. Yanğının görüntülərini təqdim edirik.